Dövlət başçısının göstərişi olandan sonra çok kısa bir müddətdə de mənim yadımda 4 alanda 2 gün, 3 gün ərzində güya bu cinayeti açmaq lazım idi. Başa düşürsünüz, o ayı xidməti deyirlər, kiminsə ayı xidməti, mənim Azərbaycanca bu ifadə var ya, yox. Elə bilsən bir ayı xidməti göstərdilər ki, yaxşı prezident göstəriş verib ki, cinayeti tapın, cinayetkarı tapın da, demeyib ki, yerine kimi gəldi tutun salın içəri. İndi bunlar güya belə bir xidmət göstərmək istəyiblər, gediblər axtarıblar. Bütün parametrelere göre ilkin en yakışı uygun gelendi. Daha çok adama yozma, sakit, subay, üzüşürüm, cinsi kabiliyeti de deyilsin olmayan. İndi müəyyən səbəblərdən daha. Bunu da necə düzü boşmaq olar? Hətta bu da var. Görün bir neyə də ilişirlər ki. Bu adam bunu götürüb özünün atalıq hissini de, belə necə deyirlər, o atalıq hissini demək üçün. Çünkü ya bunun övladı yoxdur, bunu götürüb bu güya anormal adamdır, götürür güya buna övlad kimi yanaşmaqsa filan zaten o ambiyan. İndi, burada hara getirip çağırdırır. Ve son neticede məlum olur ki, işi aparman mümkün olmur. İstintak bütün mərhələrdə bu çətinliklerle yüzleşir ki, kardeş mümkün değil de buna hep düzü koşmak olmur. İndi ya qeyri peşekarlıqdan, ya indi, hətta mən sağ ol da deyirdim ki, kimse elə bilirsən belə işe ayıb oradakı. Aslında böyle gülün, axmağın neticeler ortaya çıksın. Ve neticede de gelir bu alınır ve yakin ki yeniden hakimiyyatın zirvesine, ben demirəm məhz dövlət başçısına, hakimiyyatın zirvesine belə bir məlumat verilir ki, hala bu da meydana çıxarmış oldu, artık meydana çıxarmış oldu, məhkəmə də oldu, qərar da verildi. Ve ona göre biz ümid edirik ki, əvvəl axır, çok tezliklə bu məsələ açılacak, tezliklə meydana çıxacak ki, abalam, yaxşı, siz bu işi elə görə bilərdiniz ki, sakitliklə çıxıb gedərdi də, indi 2-3 gün gələn başqa məhkəmələr kimi cəmaat danışardı, etiraz edərdi. Prezident aparatının qabağında 3-4 nəfər qohumu aksiya keçirdilərdi, bundan da bitirdi. Bitməyəcək axı, bundan bitmir. Artık bütün cəmiyyət bildi bunu. Deməli, artık istər istəməz bunlar bunu görməlidirlər. Öz kütlüklərindən, öz savadsızlıqlarından və yaxud öz tamahlarından, öz cinayətlərin gizlətmək üçün. İndi yenə deyirəm, düz edir Adil Bey ki, bu gün o adamların adını çəkmir. O adamların adı artık İctimaiyyətin demək olar ki, bütün sahələr aydındır. Hər halda jurnalistlər və hüquq müdafiəçiləri kifayət qədər görürlər ki, bu cinayətin arxasında kim dayanıb. Heç biz də ad çəkməyəcəyik. Ona görə ki, bu ad ortaya çıxanda artıq, bilirsiniz, çox şeylər ortaya çıxacaq. Nəinki Nərmin Quliyevə cinayəti, nəinki ancaq uşaqların itməsi ilə bağlı dalbada olan seriya cinayətlər. Çox şeylər ortaya çıxacaq, çox cinayətlər ortaya çıxacaq.